Maestro Niyazi nə deyib? Dedi ki, yarım saat tar köklə 5 dəqiqə çal. Tar kök aparan alətdir. Köklüyü 1 saat. Padişah bu çaldı qutardı. Əl çalırdı, mən istəyəm buna xələt versin. Yağım Məmmədov evdə məşq edirmiş, onun yoldaşı şeydi, Malakan idi, Rus. Yağım, çö arıyor. Ete dengi. Ağır otur. Kalina ağır otur, batman gel. Əlində qaval görə bilərik muğam xanəndələr kimi. Uşaq olanda ekranlardan sizi dinləyərdim, daha doğrusu valideynlərim dinləyərdi, onda başa düşmürdüm muğamı. İndi nə xoş halıma ki, belə canlı dinləyirəm. Biz sənəti qazanmaq üçün o qədər əziyyət çəkmişik ki, qızım. Boşdan gəlməyirdi, bu zəhmət, hər şey zəhmət. Mənimlə Asif Zeynabı oxuyanda, konservatoriyada çoxları gəlib ifaçı olmadı. İfaçı olanlar az oldu, müəllim oldular musiqi məktəbində. İfaçı olmaq üçün ürək lazım. O vaxt hegemon tar çalanlar var idi. Əhməd Başxanov, Bəhlən Mal, Hacı Məmmədov, Sərvər İbrahimov, Firidun Yar Məmmədov, Əhsən Dadaşov. Bunların qabağında tar çalmaq bizə nə demək idi? Ölümə gedmək idi. Ona görə hünər lazımdır. İndi bizdə belədir də, məsəl üçün, musiqiçilər neçə yerə bölünür? Var ara musiqiçilər, ara tarzənlər, ara xanəndələr, var profesional musiqiçilər. Şurallah ki, mən də o dövrdə gəldim, onların cərgəsində düşdüm. Profesionalların cərgəsində düşdüm, məni tarzən kimi qəbul elədilər. Yəni ki, onun özü böyük. Amma sizin kimi sənətkarın tələbəsi olmaq da asan deyil. Palina xanım necə tələbədir? Palina xanım? Fikir verin də, Payinə xanım qeyri bir millətdir, xaxol millətidir. Amma gör nə qədər bunda Azərbaycan musiqisinə həvəs olub ki, düz bizdə məsələn var, bir neçə yerdə var o, Cefri var. Cefri Verbok, Amerikada yaşayan. Amerikada yaşayan var, bir neçə nəfər var. Amma ki, çox çətindir onu duymaq. İndi biz muğam da çalacaq, indi mahnıları çalırıq. Muğam da örgənim mənlə, çətin muğam örgənim, nəva muğamı, şur muğamı. Zabuz Seyyah, yəni bunlardan da deyəcək, Humayun, Xaric Seyyah. Bayat Şiraz. Bayat Şiraz. Bunlar hamısı, nə deyim, başa düşməkdir. Məsələn üçün, onu hiss eləməsən, onu çala bilməz. Hiss eləyir onu, payın onları hiss eləyir. Bayaqdan muğamların adını sadaladı Vamik müəllim. Sizə çətin olmur mu? Onun fəlsəfəsini anlamaq. Çox çətin idi. Bəli, mənim üçün çətin idi. Mən öcə 10 ildən çox muğam çalışıram, öyrənmək çalışıram. Amma hələ başa düşmürəm. Elə bil ki, kosmosdur, okeandır. Onu çox dərin bir şeydir, fəlsəfədir. Ona görə elə bil ki, hələ başlamışam, ancaq girdim, biraz girdim, amma məncə, bütün həyat bəs deyil muğamı başa düşmək üçün. Və mən əvvəllər biraz qəzəllər haqqında dərs alırdım, dərslərinə gedirdim. Çünki gördüm ki, qəzəllər başa düşmək çox vacibdir muğam üçün. Məncə, muğam
qəzəllərdən başladı. Əvvəllər çox-çox keçmişlərdə. Ha, ona görə biraz dərs alırdım. Siz mən deyim bir beyt Füzulidən. Deyə bilərsiniz, xoş gəlir. Məsələn, bu beyt var, Füzulinin beytidir. Öylə sərməstəm ki, idrak etməzəm dünya nədir? Mən kiməm, sagi olan kimdir? Məyus əhba nədir? Görürsünüz ki, bu dünya haqqındadır, fəlsəfədir. Amma burada mənalar çoxdur. Məsələn, mən dərsə gedəndə bir beyt mənim müəllim Valeh müəllimlə, biraz Tarlan Quliyevlə, Valeh Rəhimovlə, sonra Agil müəllimlə, Hacı Agillə dərs alırdım. Bir beyt 3 saat izah edirlər. Çünki doğrudan da çətindir. Və tar da ifa eləmək eynidir. Çünki burada xırdalıq var, burada o da hiss eləmək lazımdır. Ona görə mənim bəxtim çox gətirdi ki, mən Azərbaycanda ən görkəmli, ən yaxşı muham ustadlarından dərs alıram və Miq müəllim kimi. Doğrudan da çox şadam ki, belə imkan var, belə müəllim mən tapdım. Çünki bizim də dərslərimiz o ayrı bir fəlsəfədir və Miq müəllim mənə ancaq muham yox, həm də mənalar haqqında deyir, frazalar deyir, fərqli hekayələr deyir. Tarixi haqqında mənə deyir, rənglər, çox rənglər, diringlər, dərəmədlər. Burada, məsələn, çox şey var, ona görə o da ayrı fəlsəfədir, o da. Məsələn, öyrətdiyi deyimlərdən ən çox hansını sevirsiniz? Hamsını, ha. Hamsını. Məsələn, nəyi öyrədib Vamiq müəllim sizə Azərbaycan mədəniyyəti, folkloru, ədəbiyyatı haqqında? Məsələn, frazalar, atasözlər var. Mən də onları yazıram. Atasözlər çox deyirəm ona. Ən gözəl biclik dürüstlükdür. Ən gözəl biclik? Dürüstlükdür. Düzlükdür. Düzlükdür. Axır otur, batman gəz. O da var. O, muham sənəti haqqındadır. Çünki muham sənətində ciddi olmalıdır, bəli. Sonra əziyyət çəkməz, bal yeməz. O da əziyyət çəkməyən bal yeməz. Bəli. Palina xanım, biraz bioqrafiyanıza nəzər salaq da. Yəni, necə oldu? Muğama meyil etdiniz, məhz muğamı seçdiniz. Bir var ifa etmək, bir var, daha doğrusu, bir var elmi tərəfdən araşdırmaq. Siz də bu sahədən başlamışsınız, səhv etmirəmsə. Və sonradan ifaya keçmək. Bəli. Ha, mən fikirləşirəm ki, muğam haqqında yazmaq üçün muğam mütləq ifa eləmək lazımdır. Bilirsiniz ki, məsələn, kitabda, arxivdə kitablar var, kitabxanada, arxivlərdə kitablar var. Orada məhz Sovet dövründəki şablon var, standart muğam var. Amma dərslərinə gedəndə, məsələn, Vamiq müəllimlə, sonra Elxan Mansurovlə dərs alıram. O Mansurov yoludur, bu Əhməd Bakıxanov yoludur. Burada bəzi güşələr var, bəzi cümlələr var ki, məsələn, kitablarda heç yerdə yoxdur. Ancaq dərslə mən öyrənə bilirəm. Ona görə məncə ifa eləmək belə dərs prosesində çox vacibdir. Həm də müəllimlərlə söhbət eləyəndə, müəllimlərlə danışanda çox şey mənim işim üçün, əlim işim üçün tapdım burada. Məsələn, başa düşdüm ki, Abşeron kəndlərində, muham tarixində belə məclislər keçirdilər, muham məclislər var idi. Sonra mən Nardarana gəldim, Maştağaya gəldim, Hoxana gəldim, orada da bəzi ustadlarla danışırdım, müsahibə götürürdüm. O ancaq dərslərdən başa düşdüm də. Bu informasiya, məsələn, arxivdə yoxdur, kitablarda yoxdur. Ona görə həm də ifa eləmək lazımdır, həm də yazmaq üçün ifa eləmək çox vacibdir. İndi hansı daha üstünü təşkil edir? Elmi cəhətdən araşdırmaq, yoxsa ifanı davam etdirmək?
İkisi vacibdir. Məsələn, mən indi universitet, Yaponiyadakı universitetə dərs verirəm. Etnomusikişünas belə mövzular. O elmi işçidir. Həm də araşdırıram, davam eləyirəm muğam haqqında. Amma yenə deyirəm ki, bu informasiya üçün ifa eləmək də lazımdır. Mən, məsələn, bir mövzum var, improvizasiyadır. Mən nətər improvizasiya haqqında yazayım, əgər mən ifa elə bilmirəm. Çünki improvizasiya nəsə bir sirli şeydir də, bədəhətən olur. O ancaq ifa eləyəndə sən başa düşürsən nətər baş verir. Məsələn, amma hələ də sirlidir, hələ də başa düşmürəm. Famiq müəllim, çox incə məqama toxundu muğam məclislərinə. Əvvəllər, məsələn, meyxanada da olurdu, orada sözün xırdalanması, daha yaxşı anlaşılması, tarixin itməməsi, el arasında qalan yaddaş var da, kitabların yaddaşına keçməyən. İndi də var elə məclislər. İndi belə məclislər ancaq ekranlarda gedir, yəni çağırıq ictimai kanal, bizim Asitir Mədəniyyət kanalı. Yəni ki, o qabaqki kimi, mən açıq deyərəm, o muğama hərislik, yaxşı ki, bu muğam müsabiqələri oldu. İnsanlar bildi ki, muğamı sevmək lazımdır. Çünki bizim ən ali məliki musiqimiz muğam musiqidir. Hər şey onun üstündə qurulur. Dünyada iki cür lad var, major, minor. Bütün dünyada. Götürün də bu klassik bəstəkarların əsərində, Bach-dir, Chopin-dir, Beethoven-dir. Bunların hamısı elə bilirsən ki, muğam üstündədir. Bizdə məsələn not ifaçıları var, rus bəstəkarlar, Çaykovski, sonralar görür baleti, muğam üstündədir hamısı. Yəni ki, o latlar, o ladı bilən hər şeyi bilir. Ona görə bizdə məsələn muğam musiqisi də, hər yerin öz musiqisi var. Məsələn, var evdə oturub ifa eləmək, var televizorda ifa eləmək, var radio üçün yazırsan, var məclisdə. Məclisdə bayaq siz deyən ki, improvizasiya orada əsas. Çünki orada məsələn bir muğam, məsələn, Hacıbaş Hüseynov oxuyurdu bir muğamı, bir dəfə şur oxudu 55 dəqiqə. Yağub oxuyurdu rast 40 dəqiqə. Rast oxuyur, çağırıya, Seyid Şunuski, saat yarım o vaxt oxuyub, saat yarım çağırıya oxuyub. Yəni, bunlar hamısı xanəndənin əsas odur ki, muğamı düzgün ifa eləməkdən, düzgün yol seçməkdən asan da yaxşı ustadlar görəsən. Ustad görməyən şəxs heç vaxtı gəlir. Sənətkar ola bilmək. Ona görə Polina xanım çox ustadların əlindən su içir. İndi mən də əlindən gələni Polina xanıma deyirəm, başa salıram müəyyən mizralları, melizmləri. Yəni ki, onun üçün əlbəttə çətindir. Çox çətindir ümumiyyə. Amma öhdəsindən gəlir. Öhdəsindən gəlir. Əsas odur ki, həvəsi var. Biz nə üçün muğamı dinləyəndə ağlayırıq və yaxud da kövrəlirik? Sir nədir? Bunun altında yatan sir nədir? Əsəl sir. Bizim Cəhbar Qaryada olurdu ki, bizim muğamda ağlamaq yoxdur. Məsələn, Seyyah özü majordur. Bizi minor səslənir, amma majordur, Seyyah majordur. Baxır sənin keyfi və hansı vaxtı sən muğama qulaq asırsan, ola bir az dərdin var, qulaq asırsan, bir az köyrəlirsən. Məsəl üçün, keyfin kökdür, yenə Seyyah qulaq asırsan, səhər üçün ləzzət edir, səni aparır. Sevgi muğamıdır da, Seyyah, yəni əsas o eşq. Bunlar hamısı, sən hansı həvəsdə olursan, o cürdə muğamına köklənirsən. Muğam hər vaxt qulaq asmaq olmaz, səhər günü. Muğamı qulaq asarlar ancaq axşam, saat 5-dən sonra. Ona görə muğamın vaxtı var da, hər şeyin vaxtı var. Bəlinə xanım, siz nə vaxt məşğul olursunuz muğamına? Çalışıram hər gün bir az. Amma bəli, çünki başqa işim də var. Amma çalışıram hər gün. Ən az, məsələn, yarım saat otururam, təkrar eləyirəm. Muğamla məşğul olanda sizi haralara aparır? Bayaq dediniz, kövrəlirik, nəyəsə bir. O sözlə çox izah eləmək çətindir, bilirsiniz. Mən həmişə deyirəm, o dua kimidir. Bəzi insanlar dua eləyəndə ağlayırlar. Başa düşmürlər, haradan gəlir, pus ağlayırlar. Məncə o muğam bir az oxşayır. Çünki bu dərinlik çox-çox dərindir. Bu izah eləmək çətindir sözlərlə. Amma insan hiss eləyir məsələn.
Yəni bilirsiniz də Azərbaycanda muğamın vətəni Qarabağdır. Şükürlər olsun ki azad oldu işğaldan və biz indi könül rahatlığı ilə həmin əraziləri gedə bilirik, gəzə bilirik. O Şuşada, Cıdır düzündə, Şuşanın dağlarını oxumasan olmazdı. Yəni olmusuz Qarabağda, Şuşada olmusuz. Hələ yox, inşallah gələrəm. İnşallah. Bəli, gedəcəm. Hələ yox, amma mənim həyat yoldaşım Qarabağdandır. Cəbrayıldan. Cəbrayıldan, bəli, bəli. İnşallah. Yaşamaq istəyərsiniz orada? Yeni məskənlər salınır, evlər salınır, şəhərlər yəni bərpa olur. Cəbrayılda yaşamaq istəyərsiniz mi? Ha, maraqlı olacaq məncə. Çünki orada yenə də muğam, incəsənət, tarih də çox, çox var idi orada da. Ona görə o torpaq əlbəttə ki, bu musiqilə yoğrulub. Necə qanımızla yoğrulubsa Qarabağ. Orada nə idi? Məsələn, tutaq ki, oxuyub çağırıya. 3 dəqiqə. 3 dəqiqədir, 3 dəqiqə bir tərəfi, 3 dəqiqə bir tərəfi. Çünki o vaxt texnika elə yazdı. Məndə o muzeyimdə görəcəksiniz, var məndə patifon. Yəni, amma sonradan ki, bu rejim dəyişdi, sovet vaxtında vallar dəyişdi. Məsələn, 20 dəqiqə oldu bir üzü. Onda xanəndələr sərbəst oxuya bilirdilər. Ona görə əksərən Qarabağ xanəndələri gəlib Bakıda özlərini mövqə tutublar. Çünki Bakıda əsas Abşeronda muğama çox böyük bir maraq olub. Bayaq adını saydınız. Kürdəxanada, Bizonada, Nardaranda, Zirədə, Türkanda, Maşdağada. Məsələn, Arif Babayev həmişə deyir ki, məni xanəndəyən eləyən oldu Abşeron toyları. Ki, cəmaat tələb eləyirdi. Həm qəzəliyyatı, həm də muğamı. Cəmaat tələb eləyirdi, qulaq asırdılar. Sonradan indi belədir ki, müəyyən səslər dəyişdikcə elə şeylər meydana gəldi ki, buğam heç vaxt mən demişəm ölməyəcək, amma ki, baxır ifası. Məsələn, o vaxt alim meydana çıxdı, böyük xanın, alim Qasımov. Elə bir ki, bir böyük bir patlayış oldu. Hamı dedi ki, oxumaq lazımdır. Hətta həvəskar oxuyanlar da məcbur oldular tarkalançı ilə oxumağa. O vaxt gitarı ilə oxuyurdular, cürbəzi alətlərlə. Alimin meydana çıxmağı muğamlar çox böyük təkən oldu. Yeniliyə qarşısınız? Yenilik, yəni ki, yox, yenilik klassiki, həmişə klassikanı saxlayasan gerək. Yenilik onun içərisində olmalıdır. Hər dövrün öz insanları var. Məsəl üçün, bizim nəsil, yəni, klassik bizdə musiqidir. Payını xanım ki, biz örgədən də mən sizə klassik yolla örgədirəm, başqa bayağı yollarla yox. Bizdən görsən, demin gitar zənlər, görsən gitarı yolu, qarmon yolu, sonra ki, cürbəcür yollarını ifa edirlər. Saz yolu, tarın öz mizrabları var. Tarın öz mizrabları var. Tarda, o vaxt tarda mizrablar var. Alt, üst, santur mizrab. Ştrixlər var. O vaxtı Bəhrəm Mansurov dedi ki, bizdə Mirza Mansur var idi bizdə, tarzən böyükdə. 72 gün mizrab növü sayırmış. Mizrablar, gürzü mizrab, mizrab sazigar, mizrab güdriz, nə bilim, mizrab şapalaq, o qədər mizrablar var ki. Bari kəbutur. Neçə ildir məşğulsuz? Neçə ildir məşğulsuz artıq tarla? Mən bilirsiniz, mən gedirəm, gəlirəm. Burada həmişə yaşamıram Azərbaycanda. Ümumiyyətlə, 5 il belə, 5-6 il. Amma gözəl səsiniz də var, ifanızı da eşitmişəm. Belə də. Gələcəkdə qaval əlində görə biləcəyik sizi. Gəl, bəlkə oxusun bir dənə. Əlində qaval görə bilərik, muğam, xanəndələr kimi. Hansı muğam mahnı oxumaq istəyirsən? Alagöz. Alagöz, thank you.
Səsi var, yox, biz yaxın gələcəkdə qaval əlində də görə biləcəyik yəqin ki. Bəzi görsən ki, bizdə xanəndə var, mən qablanın içərisində çox oluram da. Səsi var, xırdalığı yoxdur. Geçən boğazları da var idi, bəli. Xanəndənin girək xırdalığı olsun, zəngüləsi olsun. Pəlinə xanımın timsalında biz öz üzərində mükəmməl şəkildə işləmiş bir şəxsiyyət, musiqiçi görürük və burada Nizami Gəncəvinin sözü yadıma düşür. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Palina xanım da muğamı mükəmməl şəkildə, yəni özünü bu sahədə yetişdirən bir insan kimi, nümunəvi bir insan kimi qarşımızdadır. Mən təşəkkür edirəm müsahibə üçün, hər ikinizə belə maraqlı söhbətiniz üçün və Palina xanımdan müsahibədə aparmaq, ünsiyyətdə olmaq çox... Yəni, məmnun oldum, çünki Azərbaycan muğamını, musiqisini dünyada tanıdır. Kanada'da, Yaponiyada dərslər deyib və yetirmələri var. Və istəyirik ki, yəni arzuluyuruq və ümid edirik, inanırıq ki, bundan sonra da bunu davam etdirəcəksiniz dünyaya yayılmasında və... İndi Payna xanımda bir şey ifa eləsin yenə də, muğam ifa eləsin, bir muğam. Olar, onunla da yerlişimizi yekunlaşdırarıq.